Düşdüyün vəziyyəti necə eləyək? Kim zəhərləyib səni? Sən gedirsən, mama qalır. Sən onu bağışla. Bunlar neçə gündür yoxdular. Nəsə olub bunlara, gəlmirlər. Bizə Yaşar lazımdır. Əlimdə analizlərin cavabı var. Buyurun baxın. Deyəsən heç sevinmədiniz. Nigar, mən bilirəm. Nəyi bilirsən Zaur? Tural'la olan münasibətini. Niyə dedik? Məcbur qaldım. Sən demə Zaurun bu qızdan xoş gəlmiş. Nə? Bu Tural Nigardan heç yaxşı davranmır. O gün sən demə yazıq qızı Tural evdən qovub. Görəsən bu Tural niyə belə eləyir? Mən istəyirəm bugün gedim Almazla danışım. Git də bura nə var ki? Bu ya Süleyman Acılap'ın işidir ya da o Igor'un. Evində səni zəhərləyiblər. Biləsən. Bir Yaşarı zəhərləyiblər. Görəsən bunun başqa kimdən düşmənçiliyi var? Almaz xala, Tural, mən bu gün bir şey öyrəndim. Məncə bunu bilmək sənin haqqındır. Xəyanət 26 may saat 22-də Xəzərdə.